Sabah vakti izleyiciler, kalbimizde avretçiler. 8'de 1 finaldı. Evet, 8'de 1 finaldı. Ve bugünkü oyunlardan ilk oyundu. İlk oyunda kimlerle görecek geliyoruz. Şimdi bunlar bile. Şimdi bunlar bile bak formada. Profesyonistiski takım. Profesyonistiski takım. Biz de yavaş yavaş keçelim, mövqeyimizi tutaq. Və bu maraqlı qarşı duruma başlasın. Tam hazırdır, biz de hazır. Tam Bay Voyski. Tam Bay Voyski. Çox güclü skoy takımlar var. Playoff mərhələsində 8-də 1 finaldır. 8-də 1 final. İlk oyun. Siz həkim. Bəli, Mortal Kombat gedir. Oy. Mayaşa giri Mayaşa. Mayaşa giri. Su izahat verdi, başa sağladık, izah edildi. Başlayabilir. Oy be, kapatın rehberi. Samballı Elvin Guliyev. Samballı lakabili Elvin Guliyev. Hamı hazırdı, biz de hazır. Biz de hazırız. Tak, demeli hakim oyundan qabaq. Başa salır, izah edir. Diğer nətər oynayası, necə eləyəsi, dağarası, deyəsi, damız izah edir. Və biz də gözləyirik. Bir də gözləyirik ki, hakim diskussiyanı bitirsin və oyunu başlasın. Oyunu başlayaq. Oyun yeniyə ağaraq, oyunu baş yeniyə, başlayaq. Başlayaq. Qəniyev Rüfət, bəli bu oda. Məşhur qəbciyiz Qəniyev Rüfət, bəli bu oda. Tanımış dahi futbolist. Bəli bu oda. Əks tərəfdə Aziz, bəli bu oda Aziz, bəli. Oy. Əgər sən ringə çıxırsan, yoxsa bloga bizə. Elə oy, boşum geldi. Hamı hazır, bəli, biz de hazır. Çox maraqlı oyun olacaq. Slavon Bakutex. Все, fit verildi, oyunda başladı. Ayet kimi bitirildi. Və baxaq, görək, bugünkü qarşı durmada. Maçı qarşı durmada hansı takımda güclü olacaq? Öncədən keçək komandalar heyətinə. Bakutex'dən başlayayım. Qapıda Qəniyev Rüfət. Müdafiədə solda Təbriz. Sağda Təhməzov Nicat. Mərkəzdə Şahin Puyan. Hücumda Mütəllimov Rafa və İlkin. Bəlkin. Start heyət belədir. Bakutex komandasında əks tərəfdə Sloan komandası, qapıda Aziz. Müdafiədə sağda Tagizade Farid. Solda Bagirzade Vüsal. Mərkəzində Babayev Texi. Hücumda kimlər oynayacaq? Akşin
Ve elbette Kiyakşin ve Abbasov Orhan. Ve iki nəfər də hücumda oynayacak. Ama yəqin ki arada verdi de. Arada verdi de Tehi Babayev de. Mövqeyini dəyişib hücuma da qoşula bilər. Ya da ki ola bilsin arada center forward da oynaya bilər Babayev Tehi. O şim her yerde oynayabilir bu oyuncu. Təhməzov solcuda qəşəb ötürmə. Mütəllimo hop bile hop ilkin sola. Qəzəvçik sağcuda qoşdular. Puyan hoppa. Ay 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 az qala. Az qala Tabriz. Tabriz sağcuda qəşəb başlanğızdı ben deyərdim. Qəşəb başlanğızdı. Bakutex çox yaxşı başlayıb və Bakutexin evedik. Transfer oyuncusu da bugünler burada de kapıyor normal zerbe ve alt bugünler dediğim şey Mütəllimo Frafa Bakutex komandasının yeni transferiydi. Əks tərəfdə isə Bağırzadə Vüsaldır yeni transfer. Təşəkkürkən arxaya Təhməzov kapıyor normal zerbe ama dəqiq olmadı biraz zerbesi. Təhməzov Nici Təhməzov Dəqizadə Aziz. Yox, hələ ki o qədər deməzdim ki pressing var. Hansı bir komanda tərəfindən pressing var? Yox, pressing yoxdur. Akşin qapıyor. Söylə biraz dəqiq olur. Akşin. Əhmədli Akşin. Bəli, bu professor Skoytis. Solcuna oyuncusu Əhmədli Akşin. Tabriz. Hələ ki nə deyə bilərik? 2 dəqiqələrdən Bakutex biraz daha çox hücuma belə deyək. Hücumları daha çox görsənir. İkin topu saxladı. Bariba gedir. Hop hop. Krasavçı. Bagirzadı. Top səhvir ötürməyədi. Boya boya zağı. Hayzeli. Farid. Solan. Akşin. Krasavçı. Tehi Babayev. Tehini tələdilər. Tehini tələdilər. Tehini tələdilər. Babayev Tehi. Arxadan Yüngül Varinski biraz cıng cıng edilər. Cıng cıng edilər. Babayev Tehi. Babayev Tehi biraz tarazlığı itirdi. Tarazlığı Yüngül Vaziz getirdi. Kim vuracak burada? Kim o profesor Stitsko itiz? Babayev Tehi vurabilir. Bəli Babayev Tehi. Toplar kazıdı. Baxır kireşir. Steka kuruldu. İnecek. Gələ. Oy. Oy. Pasıydı. Zərbiydi. Neydi bu köstəydi? Top meydan sana tərk edildi. Abbasov Orhan başlayacak gün zərbəsin. Babayev Tehi qədər top çatdı. Oy pasıma gəl baxmadan. Şahin Puyan. Yox. Keçə bilmədi. Puyan keçə bilmədi və amma out. Bakteksini. Mütəllimo Rafa. Məşhur Mütəllimo Rafa defa turnirlərində ilk dəfə oyuncu zaşidik rolunda. Zaşidik rolunda bildiyiniz kimi bildiğiniz kimi Raşidik rolunda Ateşkah komandasının düşərgəsində çıxış eləmişdi. Və sonralar da zirvə filan yana oynamışdı bu oyuncu A Liqasında. İndi isə bu sezon Bakutexdədir. Barba gedir. Tabriz. Arxaya. Şahin Puyan. Hoppa. Posubayı. Tabriz. Allah sağa ama ya burada yaxşıdır. Bagirzadə Krasavçik. Kim başlayacak? Kibir mi? Allah. Hoppula. Xoroş. Ela bir zərbi. Ama ki. Qapçıyız Aziz. Aziz Ştangiz. Aziz bəli yerdə. Ştangiz Aziz. Polnu. Bayboy gəlb büyünləri. Gəl səni. Muskularını gətirib bəli. Muskularını da üzrünə gətirib. Ştangiz Aziz. Şahin başlayacak. Out. Gelib. Arxıya. Taxmazov. Taxmazov. Nici. Arxıya. Ganiyev. Ganiyev Rufo. Sol Alikin. Tez mövqeler dəyişir. Bakutex. Oy. Baxmadan pasıma gel. Baxmadan paslarıma gel. Tez biri baxıram ki komanda. Baxmadan ötürmeler edir. Rəbi ki biraz dəqiq olmadı. Elə bir kişi dıngaca biraz dəqiq olmadı. Bagirzadə Vüsal. Vüsalinho Bagirzadə. Zərbəsi dəqiqdir. Tabriz. İkin irəliyir. İkin qaşı arxaya saxladı. Tabriz.
Uyan Şahin. Sağ zınaha gəzdirir Bakodex topu. Hoppa. Yox, yox. Uzaqdan tez-tez zərbələrə üstünlük verirlər bir kişi. Bakodex Təhməzov necə idi? Və qabağa qıpıladılar. Dabanskoy pası. Gözləmirdi Akşin. Bəli, Akşin gözləmirdi Dabanskoy pası. Komanda yoldaşının və autu verdilər Bakodexə. Bakutex deyə Bakutex baxışdı. Bakutex. Komanın əsl adı Bakutexdir. Bakutex yox, Bakutex. Bakutex, bəli. Tex, x. İminovoy x-dır, x. X-ı dəl, x-dır. Yəni Azərbaycan dillərdən, Azərbaycan dillərdən ad. Çox adam Bakutex kimi oxuyur. İngilis ayağı oxuyur. Elə bir amerikanski şirkətdir, yox. Yerlidir, yerli fuskadır, bəli. Yerli zavoddur, yerli. Yerli zavoddur, bəli. Yerli istisalatdır. Yerli istisalatda kiməsə, belə deyək, qəşək dişlər lazım olsa yerli, belə deyək, kiməsə lazım olsa qəşək simetdən zaddan simetli töküb, formaları töküb dişi düzəldib sizə verirlər qəşək simetdən bəlk möhkəm və 10 il qarantiya, 10 il qarantiya verirlər dişə. Xaroş Krasavçik və getdi Mütəlim Avrafa sola, 2 və bu da qol və bu da qol, hesab açıldı 2. Gözlənilmədən, gözlənilmədən belə Aziz bu topu buraxdı. Belə o qədər də güclü zərbə oxşamırdı. Ava yenə də top qapını setkasının ağardı yenədi. Top qapını setkasın sirkələdi. Bagirzadə. Topu itirdilər. Qışa özü gedəcək. Təbriz. Fol var idi burada. Ştraf var idi. Ştraf. Ya kişi bir de ştraf. Ya kişi bir de ştraf var. Kim vuracak buradan? Kim vuracak? Hop kopya bir başı darbe. Stinkaya değdi Farid. Farid takı zaddi. Ve burada ştraf. Ve ştraf. Bagirzadə, qabağa, Təbriz, al. 1-0-dır hesab. Bakutexin aramsız hücumları öz bəhrəsini verdi. Bakutexin baxışlayın. Bakutexin aramsız hücumları öz bəhrəsini verdi gördüyünüz kimi. Və hesabı açıblar. Hesabı açdılar, ikişin adını tabloya yazdırdı. Daha ötüsü yox. İştiraf. Ay kişi bir iştiraf. Ay kişi bir iştiraf. Kim vuracak burada? Topun arkasında iki nefer var. Bagirzadə, Vüsal, Linyo, Vüsal, Linyo ve Babayev Tehe. Yopa! Qapçı zirədə, bravo. Bravo qapçıyız, gəni Evrofa. Gəni Evrofa. Hoppa, uzun bir pas. Heç kim də yoxdur. İqlavoy. İqlavoy, Akşin. Buyan, sağ cana Mütəllimov, Mütəllimov. Qabcı yerində. Aziz, Aziz yerində əvvəl, Aziz. Mütəllimov, Rafa. Künz dərəbəsi başladı, Ken. Alındırdılar. Şahin Buyan. Taxmazov. Taxmazov necə? Arxıya. Baxdı kişi ölü be. Təbriz. Mərkəzə qəşək. Mütəllimov Rafa. Rafa, Rafa, Rafa sağ cinaha. İlkin. Qapçıyız vaxtı vaxtında. Aziz bəli. Ştagiz Aziz. Ştagiz kulturiz bəli. Kulturiz ştagiz Aziz yaxşı oydu. Axır kövür be, hala yürüm. Taxmazov, Taxmazov necə? Köp, hop, oy, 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 oy. Out, ağlarıdır. Babayev, Babayev texir. Pas geçmədi. Rafa, hop, bre. Bağda gözlədi, bağda gül. Hep, bre, eseri gibi. Vaxtında verir, ha? Vaxtında verir, ha? Vaxtında verir. Sola. Şəhbət işidir, Akşin.
Krasavçik ve ötürməyə bax, ötürməyə. Əmoğlu, oy, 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 Əmoğlu, Əmoğlu'ya bir pas vermir ki. Qəşəf bir zərbə idi, Bagirzadə, amma dəqiq. Tabriz. Tabriz. Xaroş. Krasavçik. Tabriz. Solla. Rafa. Arxıya. Tabriz. Gəzdirirlər, gəzdirirlər, hələ ki gəzdirirlər. Topu gəzdiriyoruz. Oy, xaroş alınmadı. Taxmazov qabağa ötürdü, amma qabaqda heç kim yox idi. Və burada Nimnoziska tutuş ki, biraz nedorozumeniçka baş verdi. Bagirzadə. Xaroş mərkəzə, Babayev texi. Texi, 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 texi. Normali, normali. Hoşçakalın, daha dürü. Okka veriyoruz abi, bravo Rufo, bravo. Bravo Gapçiz, bravo Ganiyev. Bravo, bravo, bravo Gapçiz, bravo, bravo. Möhteşemsin kaka. Zanciyer sen, zanciyer. Babayev. Pas geçmedi, pas geçmedi ve bu oldu. Tanınmış Rafa Mütəllimov, tanınmış Rafa Mütəllimov. Kamerayı tezsiz yaxınlaşır ki, məni yaxından çək, yaxından çək. Zülfüqar ləqəbli Bagirov Vüsal. Zülfüqar ləqəbli Bagirov Vüsal. Bagirov Vüsal, bəli, böyle. Bagirzadə bakıştın, Bagirzadə. Bagirzadə Vüsal. Quyan Şahin. Arxıya Taxmazov. Taxmazov getdi, ne bir hərəkət edir, ne tərbədi, ne? Tabriz. Təzlənməyir, Taxmazov, Şahin Quyan. Komanda liderlərdən biri Şahin Puyan bildiyiniz kimi. Taxmazov. Baxdı, sağa ötürdü Elkin. Elkin, Elkin baxır, Elkin arxıya. Tabriz. Sağ cinaha Elkin. Hopla, ala. Tabriz, yox, imkan vermirlər, dərələ gecələ kişi. Sağlayı, düşən var, ha. 40 kapıyı vermişəm, düşersen qabağda. Hoppa, xaroş, qəşəy ver. Kontradak ola bilər, Bagirzadə, Babayev. Hoppa, bir dənə. Nu, oy, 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 geciktim. Gecikiyoruz, brat, gecikiyoruz. Yaxşı kombinasiyaydı, yaxşı düşünmüşdü, ama zahşidiklər, başşidiklər vaxtında qayıtlar. Abbasov, gel. Oy, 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 normal, 9'da girdi. Abbasov Orhan. Komandan ən çox qovran oyunçisi Abbasov Orxan. Stone komandası niyyətində təbii ki. Stone komandası bildiyiniz kimi öz qrupunda, B qrupunda 3-cü yer səhv etməsə 3-cü yer tutmuşdu. Stone komandası. Stone komandası 3-cü yer tutmuşdu. 3-cü yer tutmuşdu. Əks tərəf isə 6-cı olmuşdu. Baktıq. Öz qrupunda, öz qrupunda 6-cı olmuşdu, A qrupunda Vaktiq. Və bu günləri 3-dən 6 qarşılaşır. Ümumiyyətcə elə ki, deyildi ki, B qrupunun üstünlüyü var. A qrupunun üstündə, daha doğrusu B qrupunun komandaları hələ ki üstün durumdadır. Daha çox 3-1 desəm, 3-1 B qrupunun komandaları daha üstündür. Hələ ki qarşı durmalarda topa, top oynamışdı, top oynamışdı, böyle təmiz topuydu, məfid topuydu. Qəşəy, Babayev, Texi, hoppa, Texiyə bax. Uy, siz yerdə, kişi yerdə böyle. Bir kişi yerdə. Profesional statistik oyuncu istedik ki, bildiniz kimi. Şnurkisi də açılıb, gördünüz kimi, şnurkisi də açılıb. Bağlayır, çalışır, bağlasın, bağla, bağla. Yaxşı, yaxşı, bağla. Tərini sil, tərini sil, tərini sil. Sil tərini, sil. Sil, sil tərini ağzına düşməsin. Duzlu su. Və Namik. Namiki bıraxdılar, bəli. Slonda. Güzü silva. Qıl payı. Bax, qıl payı da, bax, qıl payı. Başım getmişdi az qala. Başım getmişdi. Başım getmişdi, zafatsız. Top nə tərgəl də. Başım getmişdi. Başım, başım getmişdi. Namik. Bəli, bu gizli silah. Namik gizli silah.
el arasında namik gizli silah kimi tanınan seni gözləyirdi, gözləyirdi amika. Ekin, arxıya, şahin, puyan. Puyan, puyan, arxıya, arxıya, arxıya. Hala gezdik, meydan döktar, ne? Allah. Narazıdır, narazıdır. Akşin, köşey. Tagizade, arxıya, namik. Sola, Vitalinho. Vitalinho, Vitalinho. Keşmedi. Ve out. Akşin, başladık. Arxıya oynadılar. Hop, bleg. Kapçiyiz. Profesionalist. Namik. Gizli silah namik. Tagizade, döndü. Tagizade. Ştürf. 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 Ştürft be, ştürftü. Ştürftü. Tağızade yerde. Tağızade yerdedir. Sö, Tağızade yerdedir. Tağızade yerdedir. Ha yer söyük tuzan mı? Ha hele. Excuse me. I'm sorry. Namik de buradadır. Bu oldu öz düşü var. Kim vuracak buradan? Kimdi o iki doğulan? Kimdi o şirin, şirin böreğin, çiğ çiğ yiyen oğlan? Kimdi öyle? Kimdi o kapıya nalıyan? Babayev, içeri, iyi, oy, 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 oy. Rafa Ganiyev, kapçıyız, perfecto kapçıyız, perfecto, perfecto. Alınmadı, top ayak oturmadı. Ve getirdiler Rafa. Rafa, Rafa, Rafa. Top gitti. Top küstü Rafa lan. Vizalinho. Vizalinho. Ve Girzade. Sağa Namik. Merkeze oynadı. Tehi. Vizalinho. Bakır, ahtarır. Gelir mi? Ve Gavciz Ganiyev. Hücum ister değişti. Ferit ile Akşin hücuma keçtiler. Şimdi bir başa çıktım. Tez tez mövqe edelim ki değişir burada. Şahin Puyan, sola, Tabriz. Arxıya. Taxmazov. Sağına. Mutalimov, Rafa. Krasavçik. Baxır, axtarır. Kimi orada da gidirir, yakın gidirir. İkin. Kodurda kadar, çübre kadar bir adırma. Şahin Puyan, çarpaz edecek. Ayak, kapçı, diğer yok, sabah gel. Kapçı diye sabah gelirse, sabah gelirse. İki aldı başladık. Arxıya. Taxmazov. Taxmazov, Taxmazov topada. Tabriz. Sağızlık, Krasovçik. Şahin, oy, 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 basıma gel. Ştraf. Ay kim der, folda kişi. Çok. Ben demezdim ki Josko oyun gedir, çok rahat oyun gedir, çok rahat məcrada, komanda birbirine karşı çok hörmətli yanaşır. Kim vuracak buradan? Baba FTX özünü uzaqlayıb, bəli özünü uzaqlayıb deyir, özünü bitirməkdən qorxuram, özünü bitirməkdən, yapa! Ve itirdi. Neyse itirdi. Bəli, Babayev texi neyse itirdi. Neyse itirdi 100%. Şahin, Puyan. Bəli, hop, bəli, Krasovçik. Tabriz, arxıya. Rufo gəliyev, Rufo. Qabağa güpullatdı. Texi. Oy, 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 çox iləgər. Çox iləgər bir zərbə. Hoppa, xoşum gəldi, xoşum gəldi. Top, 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 kim diye top, top, ve yok. Ucuz yerde. İkisi de. Kontakt var, de belli, topa kontakt var, tüçü mesele. İkisi top oynamıştı. Geçen. Taxmazov, 1-0 de hesabı, bak tek eyledi. Egele kolun müellifi için. Hoppa, kapsiz de bak, kapsiz başarılı. Tıtını gözlemesin, kapsiz. Puyan keçə bilmədi, Bagirzade sağa. Yox, çox arxıya getirmə. Bir kastaniye. Oy, oy, oy.
Profesör, profesör, profesör. Profesör, jonglör, jonglör. Takmazo merkeze. Şahin Puyan sol cinahına Mütalimov. Merkeze bir de iki, iki yok. Geçebilmedi. Alınmadı Tabriz. Tabriz topa da merkezden gelmez geçer seti. Yok. Puyan. Hoppa gol. Yok. Stenka gol. Golü kim vurdu indi? Golü kim ne yaptı? Kim vurdu golü? Golü kim vurdu? Sen vurdun reis. Tabriz vurdu. Tabriz sen vurdu Tabriz. Sevin de Tabriz. Tabriz gol vurdu sen. Tabriz vurdu. Kim vurdu hiç bilmedi. Tabriz vurdu. Tabriz vurdu golü reis. Kenan. Kenan Tabriz vurdu Tabriz. Tabriz gol vurdu. Tabriz'den girdi. Ben de benim birinciden goluydu. Laf birinciden ne bildim goluydu. Şahin vurdu. Hele geldim ha. Yok. Ve bu da Zarbaliyev Ceka. Zarbaliyev Ceka meydançıya girdi. Meydançıya girmeyle yer göğe titredi. Yer göğe titredi. Yer göğe titredi. Zarbaliyev. Hoppala. Mütalimov çattı. Ve Glavoy kazandı. Rafa Mütalimov 2-0'dı. Bakutek komandası üstün durumdalar hekim. Oy oy oy. Zarbaliyev. Okka veriyorsun. Tehi Babayev geçe bilmedi. Puyan. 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 Çok maraklıydı. Uçisti Puyan. Karoş. Krasavçik. Babayev Tehi. Puyan. Ne yapıyor? Değdi. Şahin Puyan. Böyle bu da Baktekin lideri. Lideri. Namik Akşin. Akşin aktarır. Akşin de git. Da git. Namik pressing var. Aziz. Time'dan ne haber reis? Vaktan ne haber? Ha, hadi ben de biraz kabardı da onu göre. Ha. Namik. Hala gezdirir. Hala ki Slav'ın komandası rəqibin kapısına yol tapa bilmir. Ştraf, təmi ştraf. Təmi ştraf. Ve görək bu fürsətdən komanda istifadə edə biləcəyəm yoxsa yox. 24-cü dəqiqə bitir. 24-cü dəqiqə bitir. 25-ci dəqiqəyə keçirik. Görək burada kim dalayacak? Burada kişi vuracak. Yaba! Ya. Top. Yaxşı istiqamət tutmuşdu. Gel. Çok riskli, çok riskliydi. Çok riskliydi. Senani. Abdiyev Senani. Zalinio. Yok, burada işim yok idi. Selani. Otreli, Zarbaliyev. Zarbaliyev. Puyan. Hoppa! Oh! Hello. Birinci sistem bitmeyene bir şey kalmayıp her ana iki mesutini verebilir. Babayev. Tehi. Tehi topalı. Tehi, tehi, baktı, tehi, baktı. Sola çönderdi. Namik, Akşin. Barba yedir, barba yedir. Topu aldılar ve burada birinci seviyeti seviyetti. Yaxınlaşaq takımlara. Takımlara yaxınlaşaq. Görək takımlar nə fikirləşir, nə düşünür. Yaxınlaşaq. Rastlastiski komandalar. Görək nə fikir 2-0. Hesab Bakutek öndədir. Görək bu güclü oyuncu siz nə fikirləşir? Nə fikirləşir? Oyunumuz alınmır. Alınmır. Bizim alınmır. Ucuzasız deyirsə. Yox inşallah. Elə bərabər olacaq. Mənfiyə çıxasız. Yox. Sizə şəhər işdə bir xeyir. Sizə şəhər. Sizə şəhər. Oyun çətindir.
Görək əks tərəf nə fikirləşir? Əks tərəf nə fikirləşir? Əks tərəf nə fikirləşir? Gedək görək qırmızılar nə fikirləşir belə bu. Çox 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 maraqlı oyunu şahidi. Bəli, bu qırmızı komanda tamamilə çöldə papros çəkir. Tamamilə hamı çöldədir. Bəli, buyurun nə deyə bilərsiniz? Dıxan yatırıq da. Dıxan yatırsınız. Siz də dıxan yatırsınız. Hamı dıxan yatırsınız. Burada dıxan yatsan da oyunçular da bəli hamı burada dıxan yatsın. Dıxan yatsanlar da hamısı burada dıxan yatsanlar da. Evet, çox sıx bakışlı olandır. Bəli, bu komanda yoxa çıxmamış qırmızılar. Tuvaletdə adamsınız, ya tuvaletdə çıxın. Like it, like it. Abone ol, paylaşın. Saf oy oy oy. Demin ki biraz artmışsan. Baxın da qraftan. Hə, qar, qar, qarım var biraz, qarım var. Like it, abone ol, paylaşın qısa fasta. Sonra yenə bir işləyək. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri ikinci hissəyə başlayırıq. Birincisindən sonra hesab 2-0'dır. Baktiq komandası xeyirlədi. Çox maraqlı, çox maraqlı oyun gidiyoruz. Çox maraqlı oyun gidiyoruz. Çox, getdik. Tak, baxaq görəyindir ikinci hissədə. İkinci hissədə tər olacaq. Hadisələr hansı məcrada cingi bun girəcək? Təbriz. Keçmədim. Babayev, Krasovçik, Akşin. Sağcılar, Namik. Namik, Namik girdi, Namik girdi. Sola Akşin. Sağcına ha, Tagizade, Tagizade. Ay ay ay, ay seni. Ay da vay, yaxşı episoduydu, yaxşı moment idi, ama kişi alınmadı. Tagi, Bagirzade ise zırbası biraz güler gitti, kak sigda. Takmazov, Zarbaliyev. Ve Zarbaliyev yıkıldı. Yok yok yok. Aha, 10 sevgi kalsın. Arka gitti bu Rufa. Sola. Köşe Zarbaliyev. Hop bile. Karoş. Krasovçik, Krasovçik. Tehmezov, Tehmezov'a zarbesi. Başıyla kaydırdı Bagizade. Руфо, теперь давай, да на башке, на войне, на бежевой. И еще один за вырубалый. Архиан, Тахмазов. Тахмазов солнан. Козы гидезет, Табриэл, Буян, Красавчик. И ай-яй-яй, Зарбалиев. Ях, Зарбалиев. Чох, ях, шеп тут уйду. Эпизод Элэйды, Амачи, Амачи, Амачи. Vura bilmədi. Tagizade. Sürət yığır Tagizade. Çəkdi. İşte. Ay kimdi işte. Ay kimdi herif oldu. Stenkanı koydu. Ay kimdi dedi burada. Kim vuracak? Yaxşı. Pas idi bu. Babayev. İmkan vermədilər. İmkan vermədilər və qapıdan başlayacaq Bakutex. Bakutex. Rufa Ganiyev. Mən deyərdim bugünkü oyundan yaxşılarındandır Bakutex niyyətində. Qəşəy. Takmazov. Takmazov gedir. Sola bir ötürmə. Təbriz. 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 Rafa baxdı, baxdı, bir dənə baxdı, arxaya ötürdü. Takmazov, Buyan, Buyan dobadı. Eşir elə topu fırırır bura. Baxır, kim arası da? Gəl görək də, oy, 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 et səni. Budalimov, Krasovçik. Gecikdiyim bir kasan lazım idi. Budalimov, Rafa, boş kapıda, gol. Bu da. Bu da Zarbaliyev. Zarbaliyev. Zarbaliyev bir zərbeylə üçüncü gol vurdu. Bravo. Bravo, bravo. Bravo, biraz tozludur bildiğiniz kimi stadyon biraz. Tozlu stadyondur. Ona göre de biraz toz biraz adam arada boğuyoruz. Esas da çok danışanlara çok tez boğuyoruz. 3-0'dı. 3-0'dı. Follar 7-5.
7-5 tifonlar. Taxmazov, Mütəllimov Rafa, Zarbaliyev. Hələ ki Bakutek gördüyünüz kimi rəqibdən üstün durumdadır. Uzun bir pas idi bu. Zərbə də çox oxşadı. Mərkəzə yax. Yax. Soldan Təbriz. Puyan. Hələ ki bu oyunda Puyan gol vurmayıb ama çox işləyir, uşaq çox işləyir, kilo atır, çək atır. Bildiyiniz kimi kardiyo eləyir. Qarnı gedib, biraz qarnı gedib, qabaq biraz qarnı var idi. Puyan. Oy, oy, oy. Səni pasıma gəl. Taxmazov, mərkəz. Oy, oy, oy. Çox, çox. Siz çox, çox güclüsünüz, çox texisiz. Çox texi, çox texisiz. Bagirzade. Bagirzade, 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 Vüsalinyo, Vüsalinyo, Zürəliyir. Yox. İmkan verir, Zarbaliyev'a. Zarbaliyev, bravo, Zarbaliyev. Vüsalinyo, başlayacak. Excuse me, yalı girip. Xoruş, xoruş, xoruş. Avantaj. 8-5 avantaj oldu. Follar 8-5'di. Penala çok yakındı. Slavın komandası penaltiye çok yakındı gördüğünüz kimi. Time'ın hala evvelleri düşüyor. Penaltiye çok yakındı. Rafa. Merkeze Zarbaliyev. Topu aldılar. Ferit. Krasavçık Ferit. Ferit. Özü gidecek. İyi. Yok. Mükemmel vermediler. Ve Qapçiz Aziz. Qapçiz Aziz. Bagirzade Vüsal. 3-0'dı. Vəziyyət heç de yaxşı değil. Slavın komandası için 3 top çoxdur məncə. Ama şöyle ay şev deyir bu oluydu. Ştirəf. Ay şev deyir ştirəf. Alison Becker. Alison Becker, bildiniz kimi? Alison Becker, Rufon ləqəbi deyil Alison Becker. Alison Becker, hoppla, xoruş, qapçıya bax, gəl. Çox söhqalı qapçı, 3 tane qol bıraxı mı? 3 tane qol bıraxsa da gelir söhqalı qapçı. Oy, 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 ameno, ameno, latiri, mo. Avantaj verdiler. Sari, ameno. Bir dənə Amino getdi. Səri. Ay, ay, ay. Mütəllimov Rafa. Namik. Alınmadı. Krasavçik. Kontrataka. Təqizade. Kontrataka. Farid. Təqdir. Təqdir. Təqiq olmadı. Rufa başlayacak. Sağlan. Təbriz. Püstül, Təbriz de püstül. Yaxşı da Təbriz. Elvin deyip oyundan sonra utsaz deyir. Apazam sizi yevşmeye. Xoruş, xoruş Zarbaliyev, xoruş Zarbaliyev. Bugün Zarbaliyevdir, qışıqda, qışıqda Zarbaliyev. Qoca qartı Zarbaliyev. Namik, Namik, Namik gelir, Namik. Sola pas dəqiq olmadı. Təbriz, kontratak olabilir. Vitalimov Təbrizi. Allah 4-0 4-0 Təbriz. Bəli Təbriz 4-0 4-0 Bakutek. Bakutek. Bəli Bakutek komandası hokka veriyoruz. 4-0 diyoruz. Hokka veriyoruz. Bəli bu ne olacak? Bu ne olacak? Slavın komandası məyustu, müyustu. Nelevde de bile. Yıldırıq hepimiz. Biz yıldırıq. 4-0'dı. Görək comeback olacak mı? Comeback olacak mı? Namik. Vallahi 8 etdi. Vüsalinyo. Sağa. Namik. Namik, Namik topadı Namik. Sağa. Abayev. Hopa. Köşeyi çekti sağa. Hop, baktı. Soldan. Yapma, kapsiz de var, kapsiz de. Ne başlıyor burada?
Ne baş verdi ve ne baş verdi? Ne baş verdi burada? Ne baş verdi ve ne baş verdi? Sarı kart. Sarı kart. Sarı kart verildi. Oyuncuya sarı kart verildi. Təhməzov Nicata. Öpürəm səni deyə qulaqlarından, öpürəm qulaqlarından. Öpürəm qulaqlarından səni. Nəyə baxırıq? Nəyə baxırıq? Nəyə baxırıq deyin görək, nəyə baxırıq? Penalti, hakim penalti deyir. Vaxta stop vara baxılır. Tak, hakim vara baxdı. Hakimin qərarı nədir? Hakimin qərarı nə olacaq? Hakim vara baxdı. Nəticə penalti. Qərar penalti. Penalti. Qərar penalti. Kim vuracak? Kim vuracak? Ganiyev Rufo, Babayev Tehye karşı gol! Babayev Tehye. Babayev Tehye topu setkeye yolladı. Hesap 4-1. Hesap 4-1 oldu. 4-1 Slava Gavadası. Penaltinin hesabına. Bir topu geri kəmbəci gəlir. Salmanov Vüsal meydançıya daxil oldu Baktexin heyətində. Sol cinah müdafiəçisi rolunda oynayacaq. Baxır, axtarır, gəlir. Vüsal Salmanov mərkəzindən sola Puyan. Hop bla! Heç sorry. Professionalistiski. Professionalistiski oynadı qapçıs. Amma pas da elaydı. Pas da qəşəng idi. Namik mərkəzə pas keçmədi. Zarbalev. Hoppa! Yox, alınmadı. Abazo, Abazo mərkəzdən. Hoppa! Xaroş. Krasavçik, Krasavçik. Batkatta da yaxşı oynadı qapçı Zaşlik. Baxmazov elə oynadı. Sakitləşin, sakitləşin, nə oldu? Biraz nedorozumeniya baş verdi, orada səhv başa düşmədi. Penal yok, penal saymayın uşaqlar, penal getmir. Babayev. Yeh, sırf tutalım bana. Tagezade topa çatdı. Tagezade. Babayev, Tehi. Tehi, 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 Tehi. Çekti. Oba! Basma yer. Kapçizde bak. Kapçiz. Alisson Becker. Alisson Becker. Becker, Becker. Becker Alisson. Becker Alisson. Oy, Alisson, Alisson. Oy, oy, oy. Çok soyuqqanlı. Çok soyuqqanlı. Çok soyuqqanlı. Tagezade. Sağına Namik. Yep. Vitalimov. Vitalimov, Vitalimov, Vitalimov. Oy, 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 profesör, profesör. Sola, oy, oy, oy. Sen, ama doğru. Okka veriyoruz abi. Tehliler. Tehliler.
Dolup. Vaxta stop vura bakılır. Vaxta davam. Hakim vura baktı. Hiç zat yoktur. Hakim deyir, öpürəm sizi kulaklarınızdan. Oynayın. Gözünüzü, gözünüzdən öpürəm deyir, gözünüzdən. Bağırıma basıram. Dört birdi, dört birdi qaqa. Dört birdi hesab. Nəticə dört birdi qaqa. Keşmədi, bu yan. Hoppa, güllə kimi gedir. Ama deyildi. Şahin Puyan. Sırf edilmişti. Tekizade. 4-1 ve göre comeback baş verecek mi bugünleri yoksa yok. Namik. Arxıya. Akşin. Qabağı güpulladı. Orxan Abbasov. Ve ya. Bu atak da belə. Bu atak da belə. Təhməzov. Nallayacak qabağa. Yeah. Namika var, Namika var. Namik, soldan Akşin. Keşmədi, Akşin, xaroş, sola. Abbasov, zup. Takizade, hopla, qapçıda. Alison Becker. Abbasov, arxıya, Namik. Namik, Namik baxır. Yaxşı da gördü. Allah, bu da gol Babayev Tehi. Babayev Tehi, Babayev Tehi. 4-2 hesabı, 2 topa düşdü fərq. 2 topa düşdü fərq. Elə ki, meydançıda neysə, meydançıda neysə mən Cakonu görmürəm. Cakonu bəs. Sokora gitti. Cəlal. Komandanın Zaşdiki Cakon isə yoxdur. Bak deyin. Zaşdiki anı. Görsən bunu isə. Kayb olan yıllar döndü. Bayağı burada değil bu şov. Evet, bayağı da bakıram ki oyunda yoxdur. Salmanov. Təbriz. Salmanov Üsal. Üsal, Üsal, Üsal sola. Puyan. Sol cinah da eləki topu saxlayır. Baxır, gözləyir, arxaya da. Təbriz. Təbriz, Təbriz. Hoppa. Yax. Həziz. Namik. Sağla, Təqizadə, arxaya oynadı. Qapçı, sol cinaha. Krasovçik, çox rahat. Təbriz. Nə arxaya bir də. Krasovçik özü gedəcək, özü gedir. Hop, hop, xaroş qapçıdır da. Qapçıya bax, qapçıya bax. Nə yer, nə içir, günü gündən şişirə, qapçı gündə şişirə. Şişir, muskular artır, muskular artır. Hop, oy, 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 professor. Dəlimov. Arxıya. 4-2. 4-2-dir, 2 top. Üstünlüyü var bak deyin. Ooo çok təhlükəli idi. Kapçı çok qaba çıkmıştı açığı. Babayev, Babayev. İyi. Valla bu da gol. Bu da gol. Deyəsən hafta gol oldu. Bilmədim hafta gol oldu deyəsən. Hafta gol idi. Kimdənsə girdi deydi girdi içəri top. Təbrizdən mi girdi yoxsa nəysə tam alıya bilmədim. Kimdənsə deydi girdi top. 4-3 oldu. 4-3. Comeback geliyor kardeş. Comeback geliyoruz. Comeback geliyoruz. Təbriz. Keçirtti. Keçirtti bəli. Keçirtti. Dəncizladı. Salmanov sağ. Salmanov, Salmanov, Salmanov. Oy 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 oy. Hadi.
Sarıka. Sarı kart. Sarı kart verdiler. Tagizade Ferde. Hakimle mübahis ettiğine göre. Karoş. Sağa. Solcuna Babayev. Kapıya Alisson Becker yerinde. Ve avantajı ele geçirdi. Slav'ın komandası avantajı ele geçirdi. Tavandan keşmedi. Vitali ve Rafa alamadı. Ve ne baş verdi burada? Karovka. Karovka. Karovka'yı aldılar. Oyuncu isti. Follar diye 9-8'di. Bir de yanında fol götürebilse. Bir daha fol götürse Bakhtiyev onda penaltı vuracak. Topa çatdı. Akşen. Topadı. Pas geçmedi. Bir de top Akşen'e kaydı. Yerine Babayev yaxı. Babayev. Babayev baxır. Axtarır arxıya. Akşen. Yöylere. Bilal ləqəbli Akşen. Bilal ləqəbli Akşen. Bəli. Bilal ləqəbli. Bilal dedi adıma bir dənə məşhur müğənni vardı Bilal Əliyev. Rafsalas Tiski müğənni. Tagizade. Tagizade. Tagizade, Tagizade sola. Ola bilsin ki Akşinin tanışlığı var Bilal'la. Rafsalas Tiski müğənni Bilal'la ola bilsin tanışlığı var Akşinin. Hər şey ola bilər. Hop, qəşəy, çiçək kimi. Hop, nam, oy, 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 qafiya. Qafçıya bax, qafçıya bax. Alisson Becker, Alisson Becker. Təbriz. Rəhməzov. Oo, yavaş, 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 yavaş. Görək, düşmüşdü azıqla, yavaş. Dalağın yerində, qaqa. Dalağın yerində. Rəhməzov. Bu zombir diagonal qabağa. Qapsı ilə də boşuşuldu. Tıbı gözləməsin. Qaşıya sən qaşı qaqa. Sən qaşı. Hamik. Krasavçik. Xaroş. Tagizade. Yox Abbasov bağışlayın. Abbasov zərbəsi top göylərdə. Top göylərdə. Alisson Becker qabağa. Tagizade Xaroş. Təbriz və al. Top setkaya değdi. Hesab 4 düştü. Bir top da hala ki. Bir top üstünlüğü var. Cəmi üçün bir top üstünlüğü var. Bakhtiyev komandasının boyunda. Oo. Baxmadan, baxmadan pas veriyor. El arasında veriyor. 4 düştü. Xatladım ki keçen oyunlar. Dünənki oyunlar demeli. İkisi. Bir top fərqi ilə tutardı. Biri iki top fərqi ilə, o birisi də üç top fərqi ilə tutardı desən səfərləmsə. Qabağa və burada heç kim yoxdur. Aziz. Uzun bir atış. Zarbaliyev. Və Təhməzov. Muyet, Muyat. Muyat ləqəbli, Muyat ləqəbli Babayev Texi, Muyat. Formasında Muyat yazılıb, Muyat. Muyat, Muyat. Çox maraqlıdır, niyə? Muyat. Qulavoy da orada isə topu bölə bilmirlər. Huyan Şahin başlayacaq yəqin ki. Təbriz topu saxladı. Təbriz və qapçı ilə. Alisson qabağa. Topu saxladı. Qəşək. Çəkdi sağa. Çəri. Haç çəriyə. Nə
Нормально, нормально. Аббасов. Акшен, Сонан. Мусалиньо. Bir daha Abbasov. Sola Babayev keçmədi. Ağır oyun gedir, ağır. Başlı comeback Elif Slow. Hamı penalti gözləyir. Hamı penalti gözləyir. Hamı gözləyir ki 10-cu folu götürək penalti alaq. Beş kim yoxdur burada. Abbasov, Abbasov sıxırlar. Topu ala bilərlər, top itirə bilər. Oynamaq lazımdır, oynamaq lazımdır. Qəşəng. İ, opla, az qala, az qala. Az qala, az qala gedəcəkdi. Tamanov sola, sağa oynadı. Təbriz. Təbriz yedir, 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 Təbriz yedir. Və vəssü, oyunla bitdi, oyunla bitdi. Təbrik edirik, təbrik edirik. Bak, tek komandasın bu qələbə ilə. Çox yaxşı oyun oldu, maraqlı oyun oldu. Like verin, abone olun, paylaşın və hər iki komandaya növbəti oyunlarda uğurlar arzulayıram. Uğurlar, uğurlar. Özü də yaxşı bax, özü də yaxşı bax.